Şəhid Əlizadə Nəriman Azərbaycan Respublikası ərazilərinin işğaldan azad olunması zamanı döyüş tapşırıqlarını yerinə yetirərkən şəxsi mərdlik və igidlik göstərərək ölümündən sonra vətən uğrunda Füzulinin azad olunmasına görə, Xocavəndin azad olunmasına görə və cəsur döyüşçü medalları ilə təltif edilib. Akademiyamızın məzunu olmuş Nəriman Əlizadə adına təyin edilmiş fəxri təqaüd alıram. Torpaqlarımızın işğaldan azad olunması və qorunması yolunda canlarından keçən şəhidlərimizin hünəri biz gənclərə örnəkdir. Şəhidlik məqamına ucalanların xatirəsini anmağa hər zaman borcluyuq. Onların adları, xatirəsi yaddaşlarda əbədi yaşayacaq.